Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bu günləri mən çox dadlı, ləzzətli rulet hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün bir qabın içərisinə 4 ədəd yumurta və 1 stəkan şəkər tuzu əlavə edib mikserlə ağarınca edib qarışdıracağım. Artıq yumurta ilə şəkər tozu əridi və 1 stəkan əlenmiş unu hissə-hissə az-az əlavə edirəm. Un əlavə edərkən çox ehtiyatlı şəkildə qarışdırmaq lazımdır ki, yumurtanın köpü yatmasın deyə bir yönə doğru qarışdırıram gördüyünüz kimi. Və bir bağlama qabartma tozu və bir bağlamada şəkərli vanil əlavə edib yaxşı qarışdırıram. Yaxşı qarışdırıb bitirdim. Gördüyünüz kimi yumurtanın köpü necə var, elə də qaldı. Aşağı doğru enmədi. İndi isə kvadrat olan soba listinin içərisinə yağlı kağız yerləşdirib və xəmiri əlavə edirəm. Hər tərəfinə xəmiri eyni yaymaq lazımdır ki, ölçüsü eyni alınsın. Xəmiri listin hər tərəfinə yaxşı yayıb bitirdim və öncədən isitdiyim 200 dərəcəli sobada 30 dəqiqəyə bişirirəm. Və budur artıq biskvitim bişibdir. Soba listindən çıxarıb yağlı kağızla birlikdə rulet halında bükürəm. İsti-isti bükmək lazımdır ki, rulet şəklində qalsın deyə, yoxsa soyuduqda bükmək olmur, bükərkən qırıla bilir. Biskvit soyuncaya dək krem hazırlayıram. Qaymaqlı kremdən istifadə etdim. Bir qabın içərisinə kremi əlavə edib mikserlə krem halına gəlincəyə dək qarışdırıram. Kremim artıq hazırdır və bu arada da biskvitim soyudu. Üzərində olan yağlı kağızı çıxardım və başlayıram üzərini kremləməyə. Qaymaqlı kremi hər tərəfinə yaydım. İndi isə karamel əlavə edib yenə hər tərəfinə yayacağım. Karameli də hər tərəfinə çəkib bitirdim və doğranmış xırda qoz parçaları əlavə edirəm zövqə görə. Və xırda qoz parçaları hər tərəfinə əlavə edib bitirdim və baş hissəsindən başlayıram rulet şəklində bükməyə. Gördüyünüz kimi çox rahat şəkildə bükülür. Ruletimi bükdüm. İndi isə başlayıram üzərini kremləməyə. Üzərinə bolca krem əlavə edib hər tərəfinə yayıram.
Ruletin hər tərəfinə krem çəkdim və baş dairəm üzərinə naxışlar atmağa. Siz istədiyiniz naxışdan istifadə edə bilərsiniz. Məndə bu cürünə suvama aparatı var. Dilikli ağzı olan. Onun üzərinə xəttlər çəkdim və kənar hissələrini ovuntu ilə bağlayıram. Ruletimin kənar hissələrini ovuntu ilə bağladım. Üzərinə isə qaymaqlı kremlə bəzəklər çəkirəm. Siz istədiyiniz bəzəkdən istifadə edə bilərsiniz, istəsə sadə də saxlaya bilərsiniz. Üzərinə çəhrayı və sarı güllər düzəcəm. Güllərin kənarına isə yarpaqlar düzəcəm. Gülləri və yarpaqları düzüb bitirdim. Ortada qalan boşluq hissəyə isə əridilmiş şokolad əlavə edirəm. Şokoladları əlavə etdiyim hissəyə isə siyələklər düzəcəm. Və budur artıq mənim ruletim hazırdır. Gördüyünüz kimi çox gözəl alındı və çox dadlıdır. Hər kəs hazırlasın. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm. Və kanalıma hələ də abunə deyilsinizsə, abunə olub və zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı bəyənibsinizsə, bəyənmə işarəsinə toxunub like edin və videolarımı yaxınlarınızda paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.